Səhər yorğun oyanmağın əsas səbəbi nədir? Mütəxəssislər bunun 5 əsas səbəbini açıqlayıb. İlkin olaraq mütəxəssislər dəmir çatışmazlığı olan insanların səhər yuxusundan sonra özünü zəif və yorğun hiss etdiklərini deyib. Dəmir çatışmazlığınız olduqda qırmızı qan hüceyrələriniz əzələlərinizə və toxumalarınıza kifayət qədər oksigen təmin edə bilmir. D vitamini çatışmazlığı da səhər yuxudan yorğun oyanmağın səbəblərindəndir. Onun aşağı olması yorğunluğa və əzələ zəifliyinə səbəb olur. Digər səbəblərdən biri də B12 vitamini çatışmazlığı, qırmızı qan hüceyrələrinin istehsal edən və sinir funksiyasını tənzimləyən bu vitaminin kəskin çatışmazlığı əhval-ruhiyyənin dəyişməsinə, yaddaş problemlərinə və həddindən artıq yorğunluğa səbəb olur. Mütəxəssislər maqneziyum çatışmazlığı olan insanlarda da yorğunluq, əsəblik və əzələ ağrıları olduğunu qeyd edib. Həmçinin fol turşusu, yəni B9 vitaminin çatışmazlığı da yorğunluğa, konsentrasiyanın pozulmasına və əsəbliyə səbəb olur. Bəs yerli mütəxəssislər bu məsələyə münasibəti necədir? Mövzu ilə bağlı Baku City Hospitalın uzman ümumi cərrahı doktor Xəyal Aslanova müraciət etdik. İnsanın yuxudan oyananda yorğun olma səbəblərini sadəcə vitamin və mineral çatışmazlıqlarına bağlamaq olmaz. İlk öncə yuxu rejiminin necə olması, hansı saat aralıqlarla yatdığımız və neçə saat yatdığımız burada çox önəmli bir faktordur. Ortalama normal olaraq 6-8 saat, axşam saat 11 ilə minimum, sabah saat 7 arasında yatmağımız beynimiz üçün yaxşı bir şeydir. Günlük özümüzü yaxşı hiss etməyimiz üçün də önəmli bir faktordur. Bundan əlavə, gecə yatmadan öncə istifadə etdiyimiz qidalar da bizim sabah necə oyanacağımıza təsir edir. Misal olaraq, alkol kullanıb uyandığımız gün və ya kafedir, kafein tərkibli yiyəcək və içəcəklər içərək yatdığımız və oyandığımız günlər də buna təsir edir. Təbii ki, burada dəmir eksikliyi, vitamin B12, folturşusu, D vitamini çatışmazlıqları olan insanlarda həm gecə yuxusu normal olmur, həm gecəni yetərli miqdarda və rahat bir şəkildə yatmadığı üçün də gündüz yorğunluq olur. Misal olaraq, gecəni normal bir şəkildə yatmayan, fərqli səbəbdən ayaq ağrıları, bel ağrıları olan insanlarda da gecə yuxusu normal olmadığı üçün sabah uyandığı zaman təbii ki, yorğunluq və sanki heç yatmamış kimi bir hal oluşur. Həmçinin ümumi cərrah bu çatışmazlıqları olan insanlarda yuxu pozulması və gecə yuxusuzluğuna səbəb olacağını qeyd edib.